Prezident İlham Əliyev Belarus Prezidenti Aleksandr Lukaşenkoya zəng edib. Dövlət başçısı Aleksandr Lukaşenkonu doğum günü münasibətində təbrik edib, ona fəaliyyətində uğurlar, möhkəm can sağlığı arzulayıb. Belarus Prezidenti göstərilən diqqətə və təbrikə görə minnətdarlığını bildirib. Dövlət başçıları iki tərəfli münasibətlərin uğurlu inkişafını qeyd edib, əməkdaşlığın perspektivləri və gələcək təmaslar barədə fikir mübadiləsi aparıb.